Rusiya və Belarus bu gün birgə hərbi təlimlərə başlayıb. Unikal xəbər verir ki, bu addım Qərb ölkələrində Moskvanın Ukraynadakı münaqişədə ciddi gərginlik yaratmağa cəhd etməsi ilə bağlı narahatlıqlara səbəb olub. Rusiya Müdafiə Nazirliyi bildirib ki, fevralın 20-sədək Belarusda davam etdirilməsi planlaşdırılan təlimlər hazırda başlayıb və xarici təcavüzün yatırılması və dəf edilməsi fonunda davam edir. Moskova və Minsk təlimlərdə neçə hərbiçi iştirak etdiyini açıqlamasa da, Birləşmiş Ştatlar Rusiyanın keçmiş Sovet Belarusunun bir neçə regionuna 30 min əsgər göndərməyi planlaşdırdığını bildirib.